istəstimiz orta hesabına 35-40çuklu həradan üzərlə çək olur. Yəni ki, onu sən o zirvəyə qaldırmaq, yəni biz vaxt tələb edirik. Biz bəlkə də, nə bilim, saatla mən təqribə deyə bilmərəm, amma bir neçə saatdan o zirvəni qətrilmişik ki, onların iki postun arasından çıxa bilək. Yəni o elə bilisən ki, yəni bütün xidmət yerində hər kəs bilir ki, postlarda araboçluq deyilən yerlər var. Orda yəni əsgərlər olmur, amma nəzarət olunur uzaqdan. Amma ora qədər əksər palə həll olunmur da belədir. Postun məmbi çevrəsi var, qalan boşluqlar olur. Və biz də həmin istiqamətdə o zirvəyə qət edilib, o boşluqdan onların hələ ki postuna özümü keçmişəm. Yəni onların arxasından, ki, yəni çaşdıraraq. Onlar düşündü ki, bəlkə də özlərinin qüvvəsi gəlir. Biz postları alandan sonra istərsiz məs tabora xəbər gətirmişdik. Bir qrupumuz da taborun üzərində idi. Tabor da Demə o dağı keçəndən sonra dağın arxasında biz neçə kilometr dərindlikdə idi, tam ətəkdə, məsəlin ətəyinə qədər gəldik, tam açıldıq. C orada biz nə olsun, mövqeyimizi yenilədik. Bütün əlimizdə olan vasitələrlə, yəni biz özümüz daşıya biləcəyimiz olan vasitələr, bir də ki, arxadan bizə dəstək olan vasitələrlə biz onların taborunu üzmələdi və demə olar ki, orada heç bir şəhidsiz və dağı bilirsiniz ki, çox çürdü, yəni sıyrılma belə yaralarla biz so hamı sağlam şəkildə çıxdıq. O döyüşün ilk günü idi. Bizi düz gün ərzində saat 4-də beş həkim qoymadılar hansısı oradan çıxmağa. Başımızdan ancaq güllə yağdırırdılar. Müxtəlif o qıraqdakı postlar bizdən yüksə olduğu üçün onlar tam atəş edirdilər. Amma biz dərədə görə bilmədiyimiz üçün tam, yəni bilmirdi hara atırdı. Elə səpirdilər ki, yəni hara dəyisə. Yəni biz gözlədik, hansısı hava qaralanda həm öncə saydan öz bir-bir və qrup şəkildə indi onlar yenidə neytral xəttə qayıdaraq çeşitli istiqamətlə başqa istiqamətdən çıxdıq və oranı biz tərk etdik. Çünki bizim tərətərdə olan qüvvələrimizə e, kömək lazım idi. Orda ermənlərin təxribatı daha güclü idi. Biz آنkisi axşam ora yönəldindik ki, biz gecə ilə ordakı, yəni bizim qüvvələrə kömək edəyəm. Məsələn, bizdə orada rəhmətli Pəncəli qurun qüvvələri vardı. Onda biz də yəni xüsusi hərbi qüvvələrin quran ürəkləri idi. Murat Müzeyyev, Sami Dumanov, Pəncəli Yəni bu şəxslər həqiqətən üstün reaksiya qüvvələrdə, yəni bunlarla da davam eləyir. Biz 2-ci günü artıq Goranboydən onlara təhvil verdiyimiz öz qüvvələrimizə, həmin o postdu. Bir də ki, o hərancə dağıtmışdı o sədd dərə qədər mənim boşarazarı. Daha həm təhvil verib biz oradan çıxdıq. 2-ci gündə artıq hərəkət elədik tərterə. Bir gündən çox şiddətli atışlar gedirdi. Yəni bir neçə yenə deyirəm, Erməni təxribatından başlamışdı 26 aprel döyüşləri. Bütün postlarda, yəni qüvvələr demə olar ki, yəni ancaq döyüş şəraitində idi. O dörd gün yəni hamı gördü də, biz ön zəfəldə idik. Bizim millətimiz də arxa zəfəldə bizlə bərabər döyüşürdü. Hər vasitə ilə çalışırdılar ki, bizə kömək olsunlar. Ki, yəni motivasiyə deyim, yəni quvvelərimiz, yemək daşıyan. Yəni onlar belə yəni bizi ön, ön xəttdə, biz onları istəndə çox gülürdü, yanırdı. Yəni bizim bəlkə də o həzma keçməyimiz, o əhval-ruhiyyəmizin elə ən çoxdu Necədir mə orxa cəbhələ bizim xalqımızın o, bizə olan dəstəyi idi, bizə olan inamı idi ki, yəni biz daha dirəli gedirik. Yəni yorulmaq deyə bir şey yoxdur. Postlar var idi, yüksəklikdə olan postlar birinci növbədə də onları biz götürməli idik ki, yəni onlardan bizə güclü baskılar var idi, həm də bütün təchizatın, bütün yəni döyüş qüvvəsin birinci olaraq ora yerəşdirilmişdi. Necədir o haniən xətti var, keçilməz. Onlar orada biz darmadağın ölmüşdük biz o xəttləri keçdik, amma çox yəni ki, əzab vəziyyətlə. Biz demə bir dənə postda Məmməsinə şahid olduğum bir post var idi. O postu 3 dəfə aldıq, verdik də, düşünün. O qədər qüvvəcəb eləmişdilər ki, ora bir gün ərzində demə bir dəfə gəl alırıq, arxadan onlar tərzif gəlir bizə, baskılar, üzümə keçirlər, qıraxdan tanklar, toplar hamsını yəni, yerləşdiriblər. Tam necə deyə, 30 il müddətində adam orada oturub. Adam hər dişinə bələd duran. Oturmuş adam Bütün istiqamətdə yönləri hər şey bilir. İstədiyi yerdən bilir ki, postun hansı nöqtəsindən vurmaq lazımdır. Biz sağdan gələ bilərik. Biz onların mövqeyini necə dağıda bilərik? Biz o postu demək 1 gündüz, 2 günü gecə hücuma keçdik. Post olanları demək onlar ki, tərəf elədi. Orda bizim sayına görə 6-7 nəfər var idi. İlkin olaraq postda onlar belə deyə də şərti postlar qoyulan bir şeylər var idi. Başda şərti qoyulur. Önçə yerəşdirilən qüvvələr Əsas qüvvəni Laparkaya saxladılar. Biz oranı keçdik, əsabaxı Cənubisi posta keçəndə bizim qrupu Opsuya saldılar. Bizi Psuya saldılar, oxşur. Biz ümmi hücuma keçdik. Demək, qruplar bölündü. İki qrup sağdan, soldan gəldi. Birdəki əsas qüvvə bütün yükü bizim üzərimizə saldı da, belə də hücuma bizim üzərimizə keçdi. İki qrup üzə yanından onlara hücuma keçdi. Elə vura-vura o postu aldık. Yəni biz yəni bir nöqtədən gəlsəydi mümkün deyildi yəni oranı götürmək. Məsələn, bu gün üçün e, belə deyə də mənim o vaxt komandırım, həmin döyüş vaxtı Kənan Seyidov, korpus komandırımızdı. Yəni həqiqətən çox belə döyüşçü ruhludur. Bizə çox motivasiya verib də döyüş vaxtı. Sırf o yanından gedən qrupların birinin başında yəni bizim komandırımız olub. Yəni biz onlardan Murat Məzayevdən motivasiya almışıq. Həqiqətən bizə o qədər yəni belə dəstək olub hər mənada insanların qorxmazlığı, yəni bizə də güc verir ki, biz dirəylə görək. Biz demək olar ki, mən orada 4-cü gün səhər səhər yaralanmışam. Uzaqdan gələn atış olub, 545 vasitəsilə ayağıma güllər asılmışam. Bizim demək poçtla olan hərfə də demək olar ki, hamımız bilirik, yaralı və şəhid olanda qrupun fəaliyyəti istərsəmə zəifdir. Çünki qrup həm yaralıya kömək edir, həm döyüşür. Am yəni, bu vəziyyətdə biraz onun döyüş həzimi zəifliyir. Nə qədər yəni gücü olsa da, istənilən qrupda bu belədir. Mən səhər 8-də yaralanmışam. Öz döyüş yoldaşlarım ilkin tibbi yardım olub, xaxtamar olub dağıldığı üçün sarğızad eləf içdi bir yardım, yəni döyüş meydanında olub. Demə oradan məni düz saat 3-ə kimi növbəli şəkildə sürüyərək çıxardılar. Mürəkkəmdik Nurlan məsəl mənim yanında şəhid olub. Əsəlinullah. Məsaldan xüsusi hünərt qüvvələrində Əli İbrahim var idi. O da Məhəmməd yanımda olan Gülləyər Aslan. Üçümüz Gülləyər asılmışdı. Mən bizdən arxa 10 metr tərəfdə olanda Minəmir atmışdı dəyənlə. Məsələn, Əsər Nurlanın Minəmir Allah rəhmət eləsin, cəmi şəhidlərimizə mənim qardaşımla eyni vaxtda xidmət edirdi. Düşünün ki, öz qardaşının qolunu, hissasını, yəni bir nəter demir, əlində səsə gətirib. Yəni Minəmir elə bir cinayət salmışdı. Mən çox ağır yaralı idim, ayağım tərəfələ bilmirdi. Bu ayağına 545 dəymişdi. Bu belə də ağır zədələnmişdi. Çünki döyüş vaxtı artıq 4 gün idi, yəni düşünün də, yəni insan orda nə düzgün yemək yə bilmir, sadəcə su və hətta nəsaq at üst dırmalıq atırdıq da, hamının gücü qüvvəti biraz azalmışdı, təsdiq etməz. Həm də cəhəmin hər fiçi çox şiddətli, yəni bizə basqılar var, Ermənilər hər tərəfdən hücum var. Idi. Yəni, biz 4-cü gün səhrəyə yalanlardan sonra mənim də möhtərəm 4 yoldaşlarıma bayaq dediyim o təpələrin arasından saldı aşağı, dərən dibində üz artıq hər tərəfdən bizə baskı var, bizi məcərlər. Bizim arxa qruplar da hələ bizə çatmamamıza, yəni məlum bir yəqin ki bir neçə saat var idi həmin ərafədə. Çünki bizə əlavə kömək gəlməli idi. Mən üzə yaralı vəziyyətdə qalmışam. Yəni mənim öz yoldaşlarım öz şahidi, yəni bilirlər ki necə o bu hadisə. Demə yaralı gördüm çəhər tərəfdən izmə keçiblər. Dədim ki, yəni məni saxlayın burada. Onsuz da mən yaralıyam də. Yəni məni ən azı 2 nəfər çıxartmalı oqda. 2 nəfər çıxarlanda qrup yəni 3 nəfər fəaliyyəti zəifdir. Bir mən, 2 nəfər də məni çıxarlanda. Yəni, Dədim onsuz da mən burdayam də. Üstümdə FP1 var. Yəni ki də avtomatım var. Ən azı nəsiləyə bilərəm də. Üstümə bir hücuma keçən olsa, ən azı özümü partladaram, yanımda bir 3 erməni məhv eləyə bilərəm. Amma onlar məni o şəraitdə qoymadılar. Borda ilkin tibbi yardım olub, oradan göndəriblər məni Gəncəyə, qospitala. Gəncədən həmin gün vertolyotla Bakıya gətiriblər. Çünki məndə yenə deyirəm, güldə çaxta məburub dağ atmışdı. İlkin tibbi yardımı həmin orada eləmişdilər. Sonra gəldi Naftalanda da yenə baxdılar, sistem, stres, sağlam falan hər şey təşkil edildi. Dəzədən dedilər ki, am bu buralıq deyil, am bunu ancaq götürüm qospitala. Qospitalda da baxdılar, etsə, yəni kök saat qalmadım Gəncədə də. Həmsə bir gün sindi olub da 4-cü gün gecə artıq mən başdı papalındaydım. Mənim valideynlərim heçxahi bilmir, mən xüsusi dərnəklərdə xidmət edirdim. Davamə müdafiə nazirinə gəliblər, dedilər, "Bəs sən məlumat verməsən, biz məlumat verəcəyik də. Əvvəlcə e, bəs sən sağsən, çünki hamı səninlə narahatdır." Və mən zəng elədim 5-ci günü və sonunda zəng eləməy istənmirdi. Mən əməliyyata gələndəki bəs qostal da yəni təlimdə xilmir. İnanmır. Belə məni telefon açan kimi dedim papalandım dedim. Dedi döyüşdə olmusan da mən osta bilirdim. Dedim sən döyüşdəsən bizə belə də mənə baxma. Heçsən həmən gün səhərə yaxıncə mənim yanımda olub. Mən 2 gün rəhmətsə də qalmışam. Yəni vəziyyət çox ağır idi məndə. Həkimlər sağ olsun orada bizə ilkin tibbi yardımlar, əməliyyatlar. Çünki məndə 3.2 damar dağılmışdı. O sağdan sola damar keçibdi. Üstə gəldi o bir neçə müddətli, yəni istə istəməz ayağı aç, bağla o tamara mənzədələr dəmişdi. Qan dövranı düzgün getmirdi. Nə qədər qan itirmişdi. Mən əvvəl alt təhsil olanda və xoş vaxtı hərbiçi olmaq belə düşüncəm çox az idi də. Amma mən xidmət